uzun müddət gözlədiyiniz hər yeni ildə olduğu kimi, bu ildə ən böyük yoldaşınız olacaqdır. Ancaq 2020-ci ildə çox yorğun olduğunuz bir həqiqətdir. Həm maddi, həm də mənəvi cəhətdən çətin proseslərdən keçməyinizə baxmayaraq, ondan necə qurtulacağınızı da bilirsiniz. Yeni ildə ən böyük arzunuz həyat ümidlərinizi gerçəkləşdirmək olacaq. Özünüzü və həyat standartlarınızı yüksəltmək istədiyiniz bir ildəsiniz. Əlinizi daşın altına qoyacaqsınız. İlin gərgin başlanğıcı sizin üçün aktiv dövrlər gətirəcəkdir. Məsələn, alış-satış işinizdəki artım maddi cəhətdən sürətli olduğunuzu vurğulayacaq. Daha çox insan ailənizdə stresli olduğunuzu və xoşbəxtliyi yalnız maddi faktlarda axtarmamalı olduğunuzu söylədikcə, qətiyyətli olduğunuzu və hədəflərinizə çatmaq üçün nə edəcəyinizi bilmək istəyəcəksiniz. Evli və uşaqlı qız bürcüsünüzsə, ailənizi bir araya gətirən və 2021-ci ildə onlara rəhbərlik edən tərəf siz olacaqsınız. Ailəniz bir gəmidir, siz bu gəminin kapitanı olacaqsınız. Heç vaxt geriyə baxmayacaqsınız. Zehninizdəki hərəkətlər və gərgin düşüncələr yeni ildə yuxu rejiminizi əhəmiyyətli dərəcədə təsir edərkən, həyat haqqında çox düşündüyünüz və təfərrüatlara çox aludə olduğunuzu düşünə bilərsiniz. Kariyerə əsaslı işinizdəki artım sizə müsbət təsir etsə də, müxtəlif maliyyə sərmayələri qoysanız da sosial həyatınız üçün vaxt ayıra bilməyəcəyinizi düşünə bilərsiniz. Ancaq özünüzə arxayın olduğunuzu lazımsız özünə inam göstərən insanlardan çox konkret hadisələrə imza ataraq göstərəcəksiniz. Sevgi münasibəti olan qız bürcləri. Sevdiyiniz insanla yaşadığınız təzadları aradan qaldırmaq istəyəcəksiniz. Qəlbi boş olan qız bürcləri. Həyat yoldaşınızla tanış olacaqsınız. 2021-ci ilin ilk 4 ayında. Yaşınızdan asılı olmayaraq, xaricdə təhsil almağı səbirsizliklə gözləyəcəksiniz. Bu aylarda qəribə bir şəkildə qısqanc olacaqsınız. 2021-ci ilin ikinci 4 ayında. İstehsal etməkdən çəkinməyin, yeni layihələr sizin qarşınıza gələcək. Bəlkə də ömrünüzdə heç bir şey yaşamadığınız qohumlarınız sizdən üzr istəyəcəklər. 2021-ci ilin son 4 ayında. Qeybətləri dinləsəydiniz, bu günlərə gələ bilməzdiniz.